Qarqara rayon sakini ilə nəql edilmək. Hansı oğlu? Səbəbdən məhkul uzadı küçəsində yaşayırıq. Bu, taxta binada yaşayıram. İki evladım var, ailəliyik. İki dənə körpü uşağımız var. Yəni, 8 ailəlik binadır. Burada 8 ailə yaşayır, hamının evində körpü uşağı var. Yəni, əlimiz ürəyimizdə yatıb dururuq. Hər an, hər dəqiqə bir... necə deyim, zəlzələ baş versə, bir hadisə olsa, ya bir spişka çəkib atan olsa, yəni bu bina otutuq alışasıdır. Yuxuda yatdığımız yerdə beləsi deyilik. Məmmədova Sima, Cəlil Məmməd Quzadə küçəsində yaşayırıq. Gördüyünüz bu binada hər gün gecə səhərə qədər qorxa-qorxa yaşayırıq. Külək əsəndə az qalır uça bina. Çox bərbad vəziyyətdədir. Qazımız yoxdur, pis vəziyyət. Neçə dəfələrlə müraciət eləmişik, çəkiliş aparmışıq, amma bir tədbiri yoxdur. Bununla bağlı hara müraciət eləmişik? Yerə şikayət eləmişik. Yazmışıq da qabaqlar. Nə bilim, İlham Məlimə müraciət eləmişik. Çox yerə müraciət eləmişik, ancaq tədbiq olmuyor. Çəkiliş aparmışıq daha doğrusu. Çəkiflərdə, YouTube-da göstəriflərdə. Amma yenə də biz tədbir görülmür də. İstəyərik ki, bizə də ev versinlər. Hamı kimi bizim də qazımız olsun. Bu boyda binaların içində tək bu binanın 8 nəfər ailədir. Qazsız yaşayırıq. Qazımız yoxdur. Kanalizasiya suyunun içində yaşayırıq. Biz tədbir görən yoxdur. Sizdən xahiş edirik ki, bunu böyüklərə çatdırasınız bir müraciətlə. Rəşidova Rəqsanə, Bərdə şəhərində Cəlil Məmməd Quluzadə küçəsində yaşayırıq. 2 mərtəbəli taxta binadır. Yəni, bu indiki zamanədə, 21-ci əsrində taxta bina yoxdur. Bu, 1951-ci illərdə tikilmiş, ustalara, fəhlələrə tikilmiş bir evdir. Bərdədə də bir dənə 2 mərtəbəli taxta bina budur. Elə hər dəfə Fövqəladə Hallar Nazirliyinə 3-4 dəfə hər il mən yazmışam da, demişəm ki, gələcəyin əsgərləri, gələcəyin anaları burada hamısı yaşayır. Elə bir vəziyyətdə yaşayırıq ki, hərəsi bir xəstəliklə çıxır, hər ayı xəstəxanadayır. Prezidentimizə, Ali Baş Komandanımıza xahiş edirik ki, bizi bunu ışıqlandırasınız, bizi görər ki, 8 ailə çox pis vəziyyətdəyik. Yəni, Bərdədə bir dənə 2 mərtəbəli bina, taxta bina budur. Bu da taxta olduğuna görə 50-ci illərdə tikilmiş taxtanın ömrü nə qədər ola bilər? Çürümüş vəziyyətdədir. Yəni, bu dəqiq kimsə elə bir böyrdən keçəndə bir siqaret yandırsa, açsa, bizim bu bina alışasıdır. Yəni, o vəziyyətdir. Yəni, qorxuruq. Böyük sayıda babamın qızı, atamın evi də atam mənə verib bu evini. Mənim özüm burada yaşamır, amma oğlum gəlin bu evdə yaşayır. Uşaqların körpü olduğuna görə bu evdə mən çıxatmışam. Pləkənə çıxı düşmək çətindir. Ona görə mən oğlumun gəlimi kiri yaşatmışam, Allah and olsun. Hamı bilsin, səsimizi eşitsinlər ki, dünya səsimizi eşitsin ki, biz burada zulüm çəkirik. İşığı yox, daha doğrusu qazımız yox, suyumuz yox. Hər bir əzaba dözürük, amma bina qəzalı vəziyyətdə olduğuna görə uşaqlarımı çatmışam mən burdan, kiriyə çatmışam, kasıb adamam. Verə bilmirəm, vaxtı-vaxtdan kirəni verə bilmirəm. Çatmışam kiriyə ki, ələş yoxdur. Uşağı qorxuram pləkəndən çıxmağa düşməyə. Hər səhər açıdan deyirəm, uşaqlarıma zəng eləyəm, bala, salamatsınız mı? Xahiş eləyirəm, xahiş eləyəm, bizə əlaz eləsinlər. Hadiyev Erşən, Bərdər onun Cəlil Məmməd Quluzadə yaşayıram küçəsində. 2 mərtəbə qəzalı binadır, burada uşaqlarımız qorxur. Valla kanızda suyu qabağımızda, bina uçur, tökülür, pləkən çıxıb düşmək olmur. İnan Allah'ın da olsun ki, bu binanın içində, binörəsindən, taxtadan qurulma binadır. Çox pis vəziyyətdədir. Müşşoğullar da ki, and olsun Allah qadar, səhərə kimi qoymur yapmaq. Tak-tak-tak-tak, müşşoğul imkan vermir. Xahiş edirəm Ali Baş Komandadan, Cənab İlham Əliyevdən. Xahiş edirəm ki, bizə bir tədbir görsünlər bu haqda, bu barədə. Uşaqlarımız valla çox düşündədir, yaşayırlar. Bax, müşşoğullardan dura bilmirik. Valla, qardaş, gedin oranı çəkin. Ev uçur, tökür, biz sikənin evdə biz yeriyə bilmirik. Atdakı qonşu şikayət edir, deyir, ay qardaş, bu su tökülür bura. Hamısı köhnədəndir, qardaş. Hamısı köhnədə olanlar, su tökülür dağırır. Sözü gedən bina Cəlil Məmməd Quluzadə küçəsi 1 nömrəli 18 mənzilli yaşayış binasıdır. Fövqəladə Hallar Nazirliyi tərəfindən nümayəndələr dəvət edilmişdir. Həmin binaya baş keçirərkən bina həqiqətən də yararsız olduğu müəyyən olunmuşdur. Yaxın günlərdə binanın sökülüb yeri binası ilə əvəz olunmasını müəyyən olunmuşdur. Yəqin ki, yaxın günlərdə yeni bina ilə əvəzləşdiriləcəkdir.